Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzində Ermənistanın Gəncədə törətdiyi terrorun ikinci il dönümü ilə bağlı dəyirmi masa keçirilir. Əməkdaşımız Fidan Şakirqızı tədbiri izləyənlər arasındadır və ətraflı məlumatı biz ondan eşidəcəyik. Salam Fidan, buyurun, söz sizdədir. Salam Murad. Bəli, gördüyünüz kimi artıq tədbir yekunlaşıb. Tədbirin iştirakçıları da artıq zalı tərk ediblər. Dəyirmi masada lakin çox maraqlı açıqlamalar oldu. Qeyd edim ki, burada bir yanaşma var idi. Ermənistan ilə Azərbaycan hazırda sülh sazişi üzərində işləyirlər. Bu fonda Gəncə hadisələri ilə bağlı Azərbaycanın mövqeyi necə olacaq? Bu cür bir sual səsləndirildi. Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin mütəxəssisi buna cavab verdi. O bildirdi ki, sülh prosesinin əsas istiqamətlərindən biri də humanitar məsələlərdir. Yəni bu məsələdə Ermənistan məsuliyyət götürməlidir. Öz törətdiyi cinayəti etiraf edib məsuliyyəti boynuna götürərsə, söhbət həm siyasi, həm iqtisadi məsuliyyətdən gedir. O zaman yalnız Cənubi Qafqazda sülhdən söhbət gedə bilər. Bu arada daha bir maraqlı sual səsləndirildi ki, bu cinayəti törədənlər Azərbaycan qanunvericiliyinə görə cəzalandırılmalıdır, yoxsa Ermənistan? Burada da baş prokurorun böyük köməkçisi İlqar Səfərov cavab verdi. O bildirdi ki, artıq sözügedən cinayətlərlə bağlı Azərbaycan cinayət məcəlləsinə uyğun cinayət işləri açılıb. Sözügedən şəxslər Azərbaycan qanunvericiliyinə uyğun məsuliyyətə cəlb olunur. Bu arada o daha bir maraqlı məqama diqqət çəkdi ki, 44 günlük vətən müharibəsi zamanı Ermənistan tərəfində döyüşən muzlular arasında, hansılar ki Azərbaycan tərəfinin əlinə keçmişdi, onlar arasında Rusiya, Gürcüstan, İran vətəndaşları var idi ki, onların da barəsində cinayət işi açılan zaman bu Azərbaycan qanunvericiliyinə uyğun aparılırdı. Bu arada Xarici İşlər Nazirliyinin mətbuat idarəsinin rəisi Leyla Abdullayeva bildirdi ki, artıq sözügedən cinayətlərlə bağlı beynəlxalq instansiyalarda bir sıra işlər açılıb, lakin bunlar zaman alan proseslərdir deyə bir qədər daha gözləmək lazımdır. Lakin Ermənistanın sözügedən cinayətlərlə bağlı məsuliyyət daşıması üçün Azərbaycan həm beynəlxalq, həm də xarici siyasətində istənilən lazımi addımları atır. Bizdən hələlik bu qədər Murad. Növbəti buraxılışlarımızda daha ətraflı məlumat verəcək. Buyurun, sözü sizə ötürürəm. Təşəkkür edirik Fidan, ətraflı məlumat üçün.